Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Musa Musayevin səhhətində problem yaranır. Axşam az xəbər verir ki, bu barədə sənətçinin müğənni həyat yoldaşı Təranə Qumral 7 tamam verilişində danışır. O, Musa Musayevin bir neçə gün əvvəl ikinci dəfə infarkt keçirdiyini bildirir. Birinci dəfə infarkt keçirəndə gizli saxlamışdır. İstəmədik ki, kimsə bilsin. Mikro infarkt keçirib. Ürək damarlarına 3 stent qoyulub. Hazırda evdə müalicə alır. Allah şəfa versin.